Müharibənin ən qanlı günlərinin birində əsgərlərdən biri ən yaxın dostunun irəlidə vurulduğunu görür. Güllə yağışı altında komandirin yanına qaçıb deyir. İcazə verin, gedib dostumu gətirim. Nə? Getmək? Başın xarabdır. Ona güllə deyib. Yəqin çoxdan ölüb. Özünü təhlükəyə atma. Əsgər israr edir. Yaxşı, get deyir komandir. Möcüzə baş verir. Əsgər o güllə yağışının altında dostunun yanına sağ-salamat çatır və onu götürüb səngərə qayıdır. Birlikdə səngərin içinə yuvarlanırlar. Komandir qan içindəki əsgəri yoxlayır. Sonra onu səngərə daşıyan dostuna deyir. Sənə dedim axı risk eləmə. Gördün, bonsuz da ölüb, dəyməzdi. Əsgər başını yerləyib cavab verir. Dəydi komandir, dəydi. Necə yəni dəydi? Görmürsən, bu adam ölüb. Yenə də dəydi komandir. Çünki onun yanına çatanda hələ sağ idi. Onun son sözlərini eşitmək mənim üçün hər şey idi. Nə dedi? Vəsiyyət elədi? Yox, yoldaş komandir. Vəsiyyət eləmədi. Sadəcə dedi ki, bilirdim. Bilirdim gələcəksən.